Salam. Bu həftə Gürcüstanda marixuananın leqallaşdırılması üçün keçirilən aksiyadan sonra sosial media səhifələrimizdə çoxu bu məsələni müzakirə edib. Aldığımız şərhlərin əksəriyyəti Facebookda paylaşdığımız bu fotogaleriyanın altında yazılıb. Ən populyar şərh Tural Abdullayev adlı istifadəçidən gəlib. Siqaret marixuanadan daha zərərlidir, amma siqaret açıq satılır, o yazıb. Marixuananın spirtli içkidən, siqaretdən az zərərli olduğunu çoxu qeyd edib. Eyni zamanda marixuananın tibbi faydalarına görə onun qanuniləşdirilməsini istəyənlər də olub. Ən azı 21 xəstəliyin müalicəsi haqqında oxudum bu yaxınlarda, yazıb Humay Ağayeva. İçib çəkən olmadığını qeyd edən Cayhın Qurbanov Instagramda yazıb. İstənilən halda ölkədə narkotika var və olacaq. Nəticəsiz mübarizədən isə leqallaşdırıb ən yaxşısını çəkənlərə təqdim eləsinlər. Görünür ki, Google Plus səhifəmizi izləyənlər daha mühafizəkardır. Burada paylaşdığımız sorğuda iştirak edənlərin böyük əksəriyyəti marixuananı çəkənlərin həbs edilməsini istəyib. Şərh yazanların çoxu isə düşünür ki, həbs olunmasalar da həmin şəxslər müalicə olunmalıdır. Siz də fikirlərinizi aşağıdakı şərhlərdə bölüşün. Marixuananın leqallaşdırılmasına necə baxırsınız? Həmişəki kimi bu proqramla bağlı fikir və təkliflərinizi eşitmək xoşdur. Gələn həftəyədək. Sağ olun.